Rusiya Federasiyasının Dağıstan Respublikasının Kaspisk şəhərində məşə tullantılarının zibil qutusuna atan insana heykəl ucaldılacaq. Heykəl Kaspiskin nümunəvi sakin adlandırılacaq. İstehsalat Ekologiyası saytı xəbər verir ki, səliqəli insana heykəl qoymaq ideyası tikinti şirkətlərindən birinə məxsusdur. Şirkət nümayəndələrinin sözlərinə görə, onlar bu addımı atmaqda həmvətənlərinə təmizliyə riayət etməyin necə vacib olmasını xatırladılar.